Kanalımıza müraciət edən Dünya Xəbər İnformasiya Agentliyinin əməkdaşı Aygün Paşayeva bildirir ki, o 1999-cu ildən çalışdığı Maliyyə Nazirliyindən işdən çıxarılıb. Deyir ki, işdən çıxarılması ilə bağlı kollegiya qərarı yoxa çıxıb və onun əmək kitabçası bugünə qədər verilmir. Bununla bağlı müxtəlif aidiyyatı qurumlara müraciətlərinin nəticəsiz qaldığını bildirən vətəndaşın daha ətraflı öz dilindən eşidək. Dünya Xəbər İnformasiya Agentliyinin əməkdaşıyam, jurnalistəm. Problemim Maliyyə Nazirliyinin mənə qarşı haqsızlığını sübut etməkdir. Yəni, əslində sübut etmişəm. Sadəcə Maliyyə Nazirliyi inatkarlıq edərək mənim işimə obyektiv baxmır da. Bilərək ki, mən haqlıyam. Bununla bağlı dəfələrlə mətbuatda da açıq müraciət ünvanlamışam. Sentyabrın 23-dən artıq 2-3 ay vaxt keçir, heç bir xəbər yoxdur. Sonra Cənab Prezidentə də müraciət ünvanlamışam. Sonra Dövlət Təhlükəsizlik Xidmətinin rəhbəri Əli Nağıyev cənablarına da müraciət ünvanlamışam. Əli Nağıyevə nə üçün müraciət etdim? Deməli, 1999-cu ildə mənimlə bağlı keçirilmiş kollegiya qərarını, Fikrət Sıbovun keçirdiyi iclasda kollegiya qərarı yoxa çıxıb. Hal-hazırda da əmək kitabçamı ala bilmirəm. Bu işin də başında həmin dövrdə kadrlar idarəsinin rəhbəri Namiq Süleymanov dururdu. Namiq Süleymanov da 2019-cu ildə aparat və rəhbər vəzifəsindən istifa verib də. Belə təqaüdə göndərilib. Bu Maliyyə Nazirliyindən gedir söhbət. Bəli, Maliyyə. Siz orada çalışmısınız. Bəli. Hətta 2019-cu il avqust ayının səhv etmirəmsə 5-i idi. Əgər səhv etmirəmsə yeni aparat rəhbəri Cavanşir Yusubov məni qəbul etdi və ilk dəfə olaraq orada şahidləri dindirdi. Yəni mənim haqlı olduğumu bir daha bildi. Əslində bilirlər haqlı olduğumu. Yəni Cavanşir Yusubov bir daha təkrarən iclas keçirdi. Şahidləri dindirdi və dedi nazirə mərcə edəcəm. Mənim konkret tələbim ondan ibarətdir ki, burada bu Fikrət Usubovun mənimlə bağlı keçirdiyi kollegiya qərarı yoxa çıxıb. Bax, onu tələb edirəm, əmək kitabçamı tələb edirəm. Bir də ki, cənab prezident, yəni Maliyyə Nazirliyinə heç kim söz deyə bilmir. Mən şikayət edirəm, şikayətimi yönləndirirlər əmək müfəttişliyinə. Burada əmək müfəttişliyilik bir iş yoxdur. Əmək müfəttişliyi elə cürət sahibidir ki, Samir Şərifov yoxlayacaq, həqiqətən araşdıracaq, görəcəksiniz ki, mən haqlıyam. Yəni ki, bu inandırıcı deyil. Bu bir. İkinci bir tərəfdən də cənab prezidentdən mən qəbul istəyirəm. Yəni, həm nümunə olar, elə prezident, postsovet məkanında ilk nümunə olar ki, prezident vətəndaşın müraciəti əsasında yenilik, islahat demirik. Mən də yenilik istəyirəm, islahat istəyirəm. Samir Şərifovla məni birlikdə qəbul etsin. Özü mənim əlimdə təsvir edilməz faktlar var, səs yazıları var, sənədlər var. Bir də ki, ən əsası, mən müstəqil işçi qrupu yaradılaraq mənimlə bağlı araşdırma aparılmasını istəyirəm və mənim işimin araşdırılmasında illərin müstəntiqi, nə bilim, təhqiqatçısı olmaq lazım deyil. Hər şey üzdədir. İşlərimi, mənim sənədlərimi vərəqləyən insan o sənədlərdən saxtakarlıq, intriqa olduğunu hiss edəcək. O vaxtçı rəhbərlik Cəmşid Mehdiyevlə münaqişəmiz yaranmışdı. Onda elə bilirəm ki, Cəmşid Mehdiyev məndən xəbərsiz olaraq mənim haqqımda protokol tərtib edərək kadrlar idarəsinə vermişdi. Mənim xəbərim yox idi. Sonra kadrlar idarəsinin rəisi məni çağırandı, mən onda tanış oldum da bu təqdimatlar, saxta təqdimat, belə saxta protokollardır da, bu, nə vaxt yazılıb, nədir, nə deyil, heç nə bilmədim. Sonra kadrlar idarəsində mən məsələni hər tərəfli danışdıqdan sonra kadrlar idarəsinin rəhbəri Fikrət Usubova məruzə etdi. Fikrət Usubov da mənimlə bağlı, yalnız mənimlə yox, kollegiya iclası keçirdi və mənim də məsələmi gündəliyə daxil etdi də belə. Nəysə, o həmən kollegiya qərarında Fikrət Usubov mənim başqa işə keçməyimlə bağlı elə bilirəm qərar verdi. Aradan 3 gün keçmiş Fikrət Usubov işindən azad olundu. Əvəz Ələkbərov gəldi. Əvəz Ələkbərov gəldikdən sonra mənim də heç nədən xəbərim yox idi, da xəbərsiz idim.
Bu Cəmşid Mehdiyev ilə Namiq Süleymanov birlikdə məndən xəbərsiz kolleciya qərarını yoxa çıxardıblar. Mən işimə gedib gəlirdim də, heç nədən xəbərsiz. Hə, yəni yekundə bilmədim nə deyilir. Sonra bu vaxta qədər mən əmək kitabçamın sürətini ala bilmirəm. Belə əmək kitabçamı ala bilmirəm bu vaxta qədər. Buradan cənab prezidentə müraciət edirəm. Bu müddət məsələsindən bağlı əmək qanunvericiliyidir, sonra mövzudan kənara çıxmaq istəmirəm də, bu mülk məsələsidir və s. və ilaxır. Burada bu müddət məsələsindən bağlı, bu mülkdür də, mülkdə mənə belə gəlir ki, müddət olmamalıdır də. Bu əmək kitabçası da mənim mülkümdür. Yəni, işləmişəm də, mülkümdür. Bu mənim halal haqqımdır də. Mən nə üçün bu halal haqqımı qorumaq üçün müddət tələb olunmalıdır. Bu 2018-ci ildə unutdum bunu demək. 2018-ci ildə mən Samir Şərifovun qəbuluna düşə bildim də. Onda mən sözümü də dedim. Nazir Samir Şərifov hüquqşünasa göstəriş verdi ki, işi araşdırılsın və yenidən kolleciya qərarı, da kollecciyaya çıxardıq. Həmən hüquqşünas, hal-hazırda səhv etmirəmsə, aparat rəhbərinin mavinidir, Xaliq Rəhmanov, səhv etmirəmsə. Mənə dedi ki, ay Aygün xanım, bilirəm siz haqlısınız, amma mənim də rəisim Namiq Süleymanovdur. Mən deyir, necə deyir, onun işinə müdaxilə edə bilərəm. Bildiniz, bax, məsələ, məhkəməyə də verirəm. Valla, bilirsiniz ki, hal-hazırda bizdə müstəqil məhkəmə yoxdur. Verdiniz məhkəmələrə? Məhkəməyə dəfələrlə, 2000-ci ildən bu yana məhkəməyə də vermişəm. Nə qərar çıxardır məhkəmə? Məhkəmə 2000-ci ildə mən əmək kitabçamı ala bilmədim, qərar ala bilmədim deyənə. Mənə heç bir sənəd vermədilər. Yazırlar, taxçı prokurorluğa göndərmək və yaxud da əmək müfəttişliyinə göndərdikdə yazırlar, məsələni araşdırın və vətəndaşa məlumat verin. Bu, vətəndaşa məlumat verir sözü oradan çıxarılsın. Vətəndaşa məlumat verir sözünü əvəz edin. Hansı təşkilata qurmaq üçün müraciət edirəm, tutaq ki, baş prokurorluğa və yaxud da prezident aparatına, onlara məlumat verilsin. İşi nəzarətə götürürsünüz də, işin sonuna da baxın görün, iş nə yerdə qaldı. Bax, bizim bədbaxtçılığımız buradadır. Ən böyük, bax, bu sahədə biz qanunsuzluqla üzləşirik ki, vətəndaş acizdir, təzdən onun nə məlumat verəcək? Əgər mən sənə müraciət etmişəmsə, sizin quruma müraciət etmişəmsə, siz də zəhmət çəkin, həmən qurumun araşdırılması və işi tələb edin, bizə deyin, məlumat verin, görək, iş nə yerdədir? Yoxsa vətəndaş nə etməlidir bu? Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.